Maşallah, elə bir studiyada canlı oxuyursunuz. Çox sağ olun. Yaxşı oxu da. Ən çox xoşuma gəldi, qudurdaram söz. Qudurdaram? Qurudaram, Ağ yuyaram, yavaş yavaş qara sərib qurudaram. Birdən səni qudurdaram, Ən çox xoşuma gəldi, birdən səni qudurdaram. Görək də indi, nəticəsini deyəcəm sizə. Zeynəb ama maşallah, hala olsun. Deməli, burada kimsə canlı oxuyanda o qədər həyəcan keçirdirəm. Valla, o qədər həyəcan. Neyse, bir şey avari olacaq, Hə, deyirəm, indi nəsə olar. İndi məni çox adam burada anladır axı. Gəlir son məqamda, deyir ki, valla bir saat qabaq bilmədim, soyuq su içdim, ölürəm indi boğazımdan. Sonra biri gəldi ki, mən bu hərfləri tanımıram ki. Tez dedim dəyişin də, dedim birdən kiril əlifbası ilə oxuyub. Tez dəyişdik sözlərin gətirir. Misir eroqlifləri ilə. Dedi ki, yo bunu demirəm, mən başqa cür oxumuşam. Biri dedi, gözüm görmür, eynək aldıq, yenə görmədi. Nə bilim, indi hər anın bir xəstəliyi gəlir, burada çıxır. Çox gəlmədə üstlərinə. Ona görə... Çox söyləmə.